Fevralın 15-dən, yəni gələn həftənin ilk günü dərsə və işə gecikməmək üçün evdən bir qədər tez çıxmaq tövsiyə edilir. Hər halda təbii olaraq hərəkət intensivliyi artacaq və Bakı metropolitini işləmədiyindən avtobuslardan daha çox sərnişin istifadə edəcək. Sərnişin sıxlığı ilə bağlı hansı hazırlıq işləri görülür? Bakı Nəqliyyat Agentliyindən bunu öyrənməyə çalışdıq. Agentlik sürücülərə müraciət etdi. Bu görüntülər paytaxtda bir neçə gün əvvəl çəkilib. Günün səhər və axşam pik saatlarında avtobuslarda belə sıxlıq yaranır. Fevralın 15-dən ali və orta ixtisas təhsili müəssisələrində, peşə məktəblərində praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə ənənəvi tədris bərpa olunacaq. Bundan əlavə, 5-9-cu siniflərdə təhsil alan şagirdlər də həftənin 2 günü məktəbə gedəcək. Metro işləmədiyindən avtobuslardan istifadə edənlərin sayının artması gözləniləndi. Bakı Nəqliyyat Agentliyi sürücüləri hərəkət intensivliyinin artacağını nəzərə almağa çağırır. Küçə və prospektlərdə xüsusilə də təhsil müəssisələrinin qarşısında sıxlıq yarana bilər. Bu səbəbdən də hərəkət iştirakçılarına anlayışlı olmaları, yol hərəkəti qaydalarına, xüsusən də avtobus zolaqlarının tələblərinə, dayanma, durma və parklanma qaydalarına ciddi əmr etmək zəruridir. Övladlarını şəxsi nəqliyyat vasitəsilə məktəbə aparan valideynlərdən xahiş edirik ki, təhsil müəssisələrinin ətrafında avtomobillərini qadağan olunan yerdə park edib, digər hərəkət iştirakçılarına maneə yaratmasınlar. Bu cür hərəkətlər inzibati məsuliyyət yaratmaqla yanaşı, yollarda süni sıxlığa səbəb olur. Nəticədə digər hərəkət iştirakçıları, ən əsası da ictimai nəqliyyatdan istifadə edənlər, o cümlədən müəllimlər işə gecikmələrlə çatırlar. Agentlikdən bildirildi ki, gündəlik xəttə çıxan avtobus sayının sərnişin tələbatına uyğun tənzimlənməsi, eləcə də pik saatlarda ehtiyat avtobusların cəlb olunması üçün müvafiq tədbirlər görülür. Kərəm Ələskərov, Əhməd Məmmədov, ATV Xəbər.